Lənkəranda məsciddən oğurluq edən şəxs saxlanılıb, belə ki, rayonun Şaxlaseyr kənd məscidinin içərisindəki nəzir qutusunu sındırılaraq, oradakı pul oğurlanıb, əməli törətmədə şübhəli bilinən Zülfü Nəzərli müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla onun bundan əvvəl analoji əməllərə görə məhkum olunduğu da müəyyən olunub, belə ki, o əvvəllər Masallıda bir, Lənkəranda isə iki məsciddən oğurluqlar edib. Faktla bağlı araşdırma aparılır.